13 nəfər gəncimizin apellyasiya məhkəməsi onların barəsində hər birinin barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Tamamilə burama əsassız iddialar əsasında bu gənclər həbs olunub və bizi ən çox narahat edən odur ki, uşaqların həbsindən sonra, bu gənclərin həbsindən sonra onların vəkillə görüşünə şərait yaradılmır. Yəni prosessual hüquqları kobud şəkildə pozulub. Yəni bu müddət ərzində həbs olunduqları anlamda bu müddət ərzində onlar deməli banditizm deyilən baş cinayətkarlıqla təşəkkür cinayətkarlıq mübarizə idarəsində saxlanılır və onlardan məlumat almamamız çox narahat edicidir. Bizə onların səhhəti ilə bağlı vəziyyət çox düşündürür. Biz onlara rəftarın necə olması ilə bağlı bizim çox ciddi suallarımız var. Nə üçün vəkilləri onların yanına buraxmırlar? Bugünə qədər, yəni bugün apellyasiya şikayətinə baxılacaq. Biz ümid edirik ki, vəkillər onları bunu da görə biləcəklər. Bugünə qədər vəkillərin onlarla ünsiyyətinə heç bir şərait yaradılmır. Və nəzərə alsaq ki, bu məsələ daha öncə Salih Rüstəmovun həbsinin davamı olaraq gerçəkləşdirilən bir həbsdir. Və Salih Rüstəmova işgəncə ilə bağlı çox ciddi narahatlıqlar var, çox ciddi ehtimallar var. Belə olan halda, yəni biz bu gənclərimizin həyatıyla, səhhətinlə bağlı çox böyük narahatlıq keçiririk. Ümid edirik ki, bugün vəkillər onlarla görüşə biləcəklər. Məhkəməyə gəlincə məhkəmədən də heç bir ədalət gözləmirəm. Təbii ki, onlarla bağlı onlar seçilmiş həbs qəti imkan tədbiri qüvvəsində qalacaq, vəkillərin şikayətləri təmin olunmayacaq. Amma heç olmasa ümidimiz olur ki, onların səhhəti ilə bağlı, sağlıq durumu ilə bağlı bugün vəkillərdən hər hansı bir real informasiya ala bilərik, əsaslı informasiya ala bilərik. Təqiblər, repressiyalar tam gücü ilə davam edir. Bu, təbii ki, çox təhlükəli bir haldır, çox narahat verici bir haldır və cəmiyyətimizi qarşı durmaya sürükləyən, cəmiyyətimizi çox böyük təlatümlərə sönüklər bir haldır və çox təəssüf edirəm ki, Azərbaycan hakimiyyəti bu yolu seçib. Bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının funksionerlərindən Ruslan Nəsirli ilə Babək Həsənovun həbs qəti imkan tədbirindən apellyasiya şikayətinə baxılıb. Hər iki partiya funksioneri haqqında ağır maddələrlə cinayət işi qaldırılıb və 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib və çox təəssüf ki, hər zaman şahidi olduğumuz kimi məhkəmələr formal xarakter daşıyıb, bütün qanunsuzluqlara göz yumulub və həbs qəti imkan tədbiri saxlanılıb. Son günlərdə Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı repressiyaların yeni dalğası başlayıb. Partiyanın son 3 həftə ərzində 10 nəfər funksioneri şərlənərək həbs olunub. Onlardan 3 nəfəri inzibati qaydada həbs olunub, amma 7 nəfərinə qarşı ağır cinayətlərlə bağlı ittiham irəli sürülüb. Yalnız bir nəfər Mir Feyzullah Seyidov səhhətinin olduqca ağır olmasına görə həbs qəti imkan tədbiri dəyişib. 6 nəfər isə şərlənərək ağır maddələrlə həbs olunurlar. Bütövlükdə axırıncı cinayət işi guya partiya rəhbərliyinə qarşı, o cümlədən mənim də adımın keçdiyi həmin o iş bütövlükdə Xalq Cəbhəsinə qarşı quraşdırılmış bir təxribatdır. Salih Rüstəmli, mənim dostum, heç bir cinayət törətməyib. Yaxşı bir dost kimi, yaxşı bir vətəndaş kimi, Qarabağ müharibəsinin veteranı kimi bizim buradakı mübarizəmizə biganə qalmayıb, mənim problemlərimə biganə qalmayıb və şəxsən mən bu barədə açıqlamışam, bir neçə dəfə dost kimi pul göndərib. Burada nə qəbahət var? Bəs deyirdiniz, ermənilərdir bizi maliyyələşdirən, bəs deyirdilər, qərbdən qrant alırıq, öz dostumuzdur. Heç bir şərtsiz kömək eləyib. Bir neçə dəfə 500 dollar, 1000 dollar pul göndərib. İndi o adamla elə rəftar edirlər ki, güya ki, bu adam erməni əsirliyindədir. 23 gündür, heç bir xəbər yox. Vəkillərindən imtina elətdirirlər. Onu bəhanə eləyib, 3 nəfər heç bir günahı olmayan partiya funksionerini həbs ediblər. Tam bir mənalı şəkildə bəyan edirəm. O şəxslərin heç birinin, Aqil Əli Məhərrəmin, Ruslan Nəsirlinin, Babək Həsənovun heç bir təqsiri yoxdur. Əgər hətta burada hakimiyyət çox qərəzli davransa belə, maksimum iddia eləyə bilər ki, Salih Rüstəmlinin mənə göndərdiyi pul partiya üçün ianə imiş. Yaxşı, tutaq ki, belədir.
inzibati məcəllədə buna görə 150-500 manat cərimə var. Tutaq ki, bu belədir. Əgər belə olacağı təqdirdə niyə bu adamlara bu işgəncələr verilir? Niyə bu adamlar həftələrlə banda deldə saxlanılır? Vəkillərlə görüşmələrinə imkan yaradılmır? Bu bir repressiya aktıdır. Məqsəd nədir? Məqsəd odur ki, Azərbaycanda real müxalifət və onun strukturları sarsıdılsın. Hakimiyyət Ermənistandakı dinc demokratik inqilabdan qorxuya düşüb. Və ona görə də ölkədə dinc mübarizəni təşkil edə biləcək yeganə qüvvə olan, güclü strukturları olan Xalq Cəbhəsi Partiyasını əsas hədəf kimi götürüb. Onsuz da bu son repressiyaya qədər də mənim bütün müavinlərim və müşavirlərim həbsdə idi. İndi də rəyasət heyətinin daha bir üzvü, Gənclər Komitəsi Ali Məclisinin sədri və Bakının 11 rayonundan birinin sədri həbs olundu. Həm də bu repressiyalar partiyanın strukturlarını sarsıtmaq məqsədi güdür. Amma mən onu deyə bilərəm ki, bunu həm rejimə, həm də bizi istəyənlərə deyə bilərəm ki, rejimin bu təxribatı da məqsədinə yetişmədi. 28 mayda bizim Novxandakı bayram tədbirimizi hər kəs izlədi, 100 minlərlə insan izlədi və onlar gördülər ki, biz son illərin ən kütləvi, ən coşqulu bayram tədbirini keçirdik. Və hansısa bir mərhələdəsə, əgər Milli Şura o qənaətə gələcəksə ki, biz yenidən meydanlara çıxaq, mitinglər eləyək, tam məsuliyyətlə deyirəm ki, əvvəlkilərdən daha böyük mitinglər eləyəcəyik. Azərbaycan Xalq Cəbhəsinin sıralarında olan minlərlə fəal üzv, bizimlə eyni əqidəni paylaşan Milli Şuradakı müttəfiqlərimiz, vətəndaş cəmiyyətinin içərisində bizimlə həmrəy olan insanlar, onlar başa düşürlər ki, bu vətəni risklərsiz, fədakarlıq olmadan xilas eləmək mümkün deyil. Biz bilirik ki, indi çəkdiklərimiz və çəkəcəklərimizin hamısı bu millətin xilasından ötürdür. Azərbaycan hökuməti bizə qarşı şər atır. Onun bunu etməyə heç bir haqqı yoxdur. Bütün dünya Azərbaycan hakimiyyətinin pul yubasından danışır. Konkret olaraq landramat əməliyyatına görə 4 milyard ölkədən pul oğurlayıblar. Ondan qabaq 48 milyard oğurlayıblar. Onun izahatını verməlidirlər bizə və millətə. İndi əslində bizə qarşı bu qaralama kampaniyası ona görədir ki, primitiv küçə səviyyəsində sən özünsən prinsipi ilə indi bizi cüya pul yumaqda ittiham edirlər. Nə varmış ortalıqdan? İki fiziki şəxs, iki dost bir-birinə müəyyən qədər kömək edir. Yaxşı eləyib, nə var burada? Dursunlar desinlər ki, bu kriminal. Nə vaxtdan bu kriminal olub? Amma siz bütün dünya təsbit edir ki, 50 milyon avronu Avropalı siyasətçilərə rüşvət olaraq vermişsiniz. Bankdan köçürmüşdünüz o pulları. O pulları qanuni şəkildə rüşvət vermişdiniz. Buradan Müdafiə Nazirliyindən, Müdafiə Sənayesi Nazirliyindən oğurlanıb offşorlara gedən milyardlar qanuni idi. Niyə onların izahatını vermişsiniz? İndi sizin hansı haqqınız var ki, müxalifət partiyasının sədrinə özünün 25 illik, 30 illik dostunun yüngülvari bir köməyini şişirdib öz aləmlərində indi bir kampaniya aparırlar. Bütün televiziyaları bar-bar bağırır. Azərbaycan xalqı sizi də yaxşı tanıyır, bizi də yaxşı tanıyır. Biz tərtəmiz, şəffaf həyat yaşayırıq. Biz olmazın əziyyətini çəkirik. Bax, o insanlar 6 gündür həbsdədirlər. Niyə onların vəkilləri ilə görüşə bilmirlər? Onların valideynləri nələr çəkir? Aqilin körpə uşaqları nələr çəkir? O adam Moskvada idi, uşaqlar da orada dünyaya gəlmişdi. 14 aprel mitingini təşkil etmək üçün gəldi məxsus olaraq Azərbaycana. Ruslan Nəsirli də ölkədə deyildi. Gəlməyə bilərdi, amma gəldi, son 6 ayda 3 dəfə həbs olunub inzibati qaydada. Babək Həsənov vicdan məhbus olub. Olmazın əziyyətini çəkir. Cəbhəçi olduğuna görə onu evdən də məhrum ediblər. Çəkilərdi, aralanardı, öz taleyi ilə məşğullardı. Amma yox, kirayədə uşaqlarını böyüdür. Amma bu milləti də atmır, millətin mübarizəsini davam elətdirir. İndi də başı dərddədir. Xalqımız bilsin, onu sevənlər çox ağır zamanlardan keçir. Onun sevincinə sevinənlər ağır sınaqlarla üz-üzədir. Bu insanların hamısı öz həyatı, öz ailəsi, doğmaları olan, onlar da yaxşı həyat arzulayan insanlardır. Onlar bu məhrumiyyətə ona görə gedirlər ki, bu millət ağ günə çıxsın. Heç olmasa bizim umduğumuz bilirsiniz nədir? Bizim umduğumuz bircə bunun hamı tərəfindən başa düşülməsidir. Bax, bu adamlar sevə-sevə bu mübarizəyə açılıblar. İşlərini itiriblər, azadlıqlarını itiriblər. Ailələrində vəziyyətləri gərgin, uşaqlarından məhrum olublar. Bütün bu məhrumiyyətlərə gedirlər. Amma heç olmasa, mən bilirəm ki, onların əvəzindən mən deyirəm, mənəvi baxımdan umduqları odur ki, bu insanların haqq yolunda olduğunu hər kəs bilsin və mənəvi siyasi dəstəyini bu insanlardan əsirgəməsin.
Çox təəssüf ki, Azərbaycanın müasir tarixi haqsızlıqlarla, ədalətsizliklərlə doludur. Haqqı olmayanlar, heç bir hüququ olmayanlar başda oturublar, millətini sevənlər, əqidəlilər, cəsurlar, fədakarlar əzab çəkir. Bizi də hamımızı bu mübarizəyə sövq eləyən bax bu haqsızlıqdır. Bu haqsızlığı aradan qaldıracağıq. Bilin, dünyanın inkişaf qanunları, uyğunluqları bütün dünya üçün bir, Azərbaycan üçün başqa cür ola bilməz. Tamamən məsuliyyətlə bəyan edirəm. Baxın, xalq cəbhəsinin bax bu sıxma boğmada olduğunu, repressiyaların bu tip dövründə bəyan edirəm. Azərbaycanda demokratik hərəkatı durdura bilməyəcəksiniz. Azərbaycan xalq cəbhəsini sarsıda bilməyəcəksiniz. Azərbaycana demokratiya gələcək. Azərbaycana demokratiyanı biz mübarizəmizlə gətirəcəyik. Siz sevinin ki, ölkədə demokratik qüvvə var və o demokratik qüvvə bu ölkəyə demokratiyanı demokratik yolla gətirmək istəyir. Əgər biz olmasaq, bizim yerimizi elə qüvvələr doldurar ki, o zaman özünüz axtararsınız ki, bir sivil müxalifət olaydı heç olmasa, sivil mübarizə görəydi. Ona görə də hər kəs bilsin, yeni bir dalğadır, yeni bir repressiya dalğasıdır. Bu dalğanı da aşacağıq, mübarizəmizi Azərbaycanın xilasına qədər davam etdirəcəyik. Sağ olun. Bəy, son zamanlar bu haqqlarla bağlı beynəlxalq təşkilatlar münasibət edir. Bunlara müraciət edəmiş istəyirəm. Aha, deməli, Qəzaxan bəy beynəlxalq təşkilatların münasibətləri ilə bağlı sual verir. Xüsusi olaraq hər hansı açıqlamalara rast gəlməmişəm. Amma deyə bilərəm ki, beynəlxalq təşkilatlar, diplomatik korpus baş verənlərə biganə də deyil. Mən elə bu məhkəməyə gəlməmişdən qabaq ABŞ dövlət katibinin köməkçisi xanım Bridget Brinklə görüşdən gəlirəm. O Azərbaycana qısa müddətli səfərə gəlib, amma mənimlə də görüşdü. Biz ölkədəki vəziyyəti, son əfv fərmanını, insan haqları ilə, demokratiya ilə bağlı vəzifələri, problemləri müzakirə etdik. Təbii ki, Azərbaycan xalq cəbhəsinə qarşı olan baskılar da müzakirə mövzusu idi. Dünən Böyük Britaniya səfirliyində, həftənin birinci günü Avropa Birliyinin səfirliyində görüşlərim olub və orada da son baş verənlərin hamısı müzakirə mövzusu olub. Əlbəttə ki, Azərbaycanın problemləri Azərbaycanda həll olunur və həll olunacaq. Bu bizim özümüzün də mövqeyimizdir. Amma istəmirəm adamlarda belə təəssürat yaransın ki, güya hamı bicanədir. Elə deyil, müzakirə olunur, hamı baş verənləri görür, hamı istəyir ki, Azərbaycanda demokratiya olsun, sərbəst toplaşma azadlığı olsun, birləşmə azadlığı olsun, müxalifətlə düşmən kimi rəftar olmasın. Bunu deyə bilərəm ki, beynəlxalq birliyin bu mənada mövqeyi var və mənimlə bu son günlərdə keçirilən bu intensiv görüşlərdə bir daha buna əmin olmuşam. Sağ olun. Vəkil belə açıqlama verdi ki, yəni şəxsən Babəkin vəkili ki, proses qaparıq keçirildi, qaparıq keçirilindən bəzi orada olanları açıqlamağa lüzum bilmir, amma dedi, müəyyən məsələlər var ki, oradan şikayət veriləcək. Bu, onlara işgəncə verilməsi, işgəncə ilə onlardan ifadə alınması önəminə gəlmirmi? Ola bilər, Qəzaxan bəy. Mən ümumiyyətlə sizin bu sualınız imkan verir, iki kəlmə ilə buna da toxunum. Məni çox narahat eləyir Azərbaycan vəkilliyinin vəziyyəti. Bilirsiniz, çoxlu sayda insan haqlarını müdafiə edən bizim mövqeyli vəkillərimizi kollegiyadan uzaqlaşdırıblar. Mən yenə təşəkkür eləyirəm ki, Fariz Namazlı, Aqil Layıç, Cavad Cavadov, bu üç nəfər bizim cəbhəçi vicdan məhbusuna vəkil olmağa razılıq veriblər. Amma bizim çox ciddi bir böhran keçirdik. Son 3 həftədə həbs olunmuş cəbhəçilərdən hələ də 2 nəfərə vəkil tapa bilməmiş. Və indi vəkillərin bir qədər ehtiyatlı danışmasını mən başa düşürəm. Amma mən əminliklə deyirəm, şəxsən bu mənim əminliyimdir. İndi o adamlarla ünsiyyət yarananda, ailələri ünsiyyət yarananda, indi onlar artıq Kürdəxanaya keçirlər, Kürdəxandan əlaqə saxlayır. Mənim subyektiv fikrimdir, amma mən əminəm buna. Bunu vəkillər demir, mən deyirəm, onlara işgəncə verir. Onlar mütləq işgəncəyə məruz qalır. Başqa cür adamları o qədər neçə gün ərzində vəkildən gizlətməzlər, ailəsindən gizlətməzlər. Və indiyə qədər biz bandan dil deyilən yerdə baş verənləri bilirik. Ona görə də mən əminəm ki, bu belədir. Amma kaş ki, mənim ehtimalım yanlış olsun. Uzağı bir neçə günə həmin adamlar ailələri ilə əlaqə saxlayacaqlar və biz biləcəyik ki, nə baş verir. Amma istənilən halda onlara qarşı indiyə qədər olan münasibətlər anti-insanidir və hüquqsuzdur. Sağ olun. Sağ olun.